keçirilən Azərbaycanda 2-ci Milli Yaylaq Festivalına start verilir. Cavad Xan Tarix və Mədəniyyət Fondunun təşəbbüsü, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin və bir sıra dövlət qurumlarının təşkilatçılığı ilə keçirilən festival bu il Hacıkənd qəsəbəsində yerləşən Xan Yaylağı Etno qəsəbəsində təşkil olunur. Festivalın əsas məqsədi Azərbaycanın milli mənəvi dəyərlərinin təbliği, yaylaq və elat mədəniyyətinin yaşadılması və beynəlxalq mediasda tanıtmaqdır. 2-ci Milli Yaylaq Festivalının rəsmi tərəfdaşı Türkiyə Prezidenti Recep Tayyip Erdoğan'ın oğlu Hilal Erdoğan'ın rəhbərlik etdiyi Dünya Etnospor Konfederasiyasıdır. Etnospor Oxçuluq Ərazisinin qurulması Dünya Etnospor Konfederasiyasının xətti ilə həyata keçirilir. Xan Yaylağı Etno qəsəbəsində Etnospor Oxçuluq Ərazisinin qurulması Dünya Etnospor Konfederasiyasının xətti ilə həyata keçirilir. Xan Yaylağı Etno qəsəbəsi ərazisində yerləşən Yaylaq Gördü Etno qəsəbəsində Cıdır Meydanı, Yaylaq Bazarı, Sənətkarlıq Gürşəsi, Dədə Qorqud Ocağı, Yaylaq Yatağı, Pəhləvan Meydanı, Aşıq Ələsgər Ocağı, Yaylaq Süfrəsi kimi tematik güşələr fəaliyyət göstərəcək. Festivalda 100 mindən artıq tamaşaçının iştirakı nəzərdə tutulur. 2-ci Milli Yaylaq Festivalının iştirakçıları 3 gün ərzində xarici ölkələrdən dəvət olunmuş etnik musiqi qruplarının ifaları, yerli kollektivlərin çıxışları, aşıq değişməsi, milli rəqslər, xalq mahnıları, Azərbaycanda yaşayan az sayılı xalqların mədəniyyət nümunələri, səhnəciklər və teatral kompozisiyalar, qədim xalq oyunları, sənətkarlıq məhsulları, milli geyim nümunələri ilə tanış ola və təbiət qoynunda əsil yaylaq həyatı yaşaya biləcəklər. Qeyd edək ki, 29-30-31 iyul tarixlərində səhər saat 08:00-dan etibarən Gəncə şəhərinin mərkəzində yerləşən Mərkəzi Univermağın qarşısından və Göygöl rayon avtovağzalının qarşısından Milli Yaylaq Festivalının keçiriləcəyi Xan Yaylağı Etno qəsəbəsinə doğru və müvafiq olaraq geriyə ictimai nəqliyyat hərəkət edəcəkdir. Gediş haqqı bir nəfər üçün 1 manat 50 qəpik nəzərdə tutulur. Avropa İttifaqı ölkələri Rusiyadan idxal olunan təbii qazın minimuma endirilməsi şokunu yaşayarkən, Azərbaycanın Cənub Qaz Dəhlizi ilə Avropaya nəql etdiyi qazın gündəlik həcmi 37 milyon MÇ yüksəlib. Bu barədə YA Daily portalı yazıb, portal iddia edib ki, iyulda 36 milyon kubmetrlik köhnə rekord qırılıb. Qeyd edilir ki, qaz nəqli hazırki tempi qoruyub saxlasa, illik ixrac 13,5 milyard kubmetrə çatacaq. Ekspertlər bildiriblər ki, bu həcm kifayət qədər böyükdür. Lakin, Qazpromov ixracı azaltması nəticəsində yaranan boşluğu doldurmaq üçün kifayət deyil. Portal vurğulayıb ki, Qazpromun təbii qaz nəqlini 40% azaltması nəticəsində hər 1000 kubmetr qazın qiyməti 2300 ABŞ dollarını keçib. Avropa İttifaqı rəsmiləri qarşıdakı 5 ildə Xəzər dənizindən hasil edilən təbii qazın tədarükünü hər il 20 milyard kubmetrə çatdırmağı hədəfləyirlər. Forsmajor hadisə baş verməzsə, bugün iyulun 29-da Ukraynanın Odessa limanından taxıl dolu it gəmi yola düşəcək. Məlumatı Rusiya kimi yayıb. Bildirilib ki, Ukraynadan gün ərzində yola salınacaq taxıl dolu it gəminin Somaliyə göndəriləcəyi gözlənilir. Gəmi 6 həftəyə Somali limanına yetişəcək. Qeyd edək ki, Rusiyanın Ukrayna limanlarını mühasirəyə alması səbəbindən taxıl dolu gəmilərin nəzərdə tutulan istiqamətə göndərilməsi mümkün deyil. Türkiyə ilə BMT-nin Rusiya və Ukrayna arasında danışıqlar nəticəsində mühasirənin götürülməsinə nail olunub. Danışıqlara əsasən Rusiya gübrələri də Qaradənizdəki limanlardan təyinatı üzrə göndəriləcək. Martda Rusiya Dövlət Televiziyasının aparıcısı Marina Avsyannikova xəbərlər proqramının axşam buraxılışında Rusiya əleyhinə plakat qaldırandan sonra növbəti aylar onun üçün çətin keçib. Bu barədə o özü Sky News-a müsahibəsində deyib. Heç bir işim yoxdur. Avtomobilimi satmışam və həmin pulla dolanıram. Keçmiş həyat yoldaşımla problemlərim var. Anam Putini dəstəkləyir. Atası oğlumun beynini yuyub. Üstəlik, xüsusi hərbi əməliyyatın tərəfdarları məni tənqid edirlər. Jurnalist bildirib ki, çoxları onu casus olmaqda ittiham edir. Bu tamamilə yalandır. Mən necə agent ola bilərəm? Mən vətəndaş kimi mövqeyimi bildirən normal rusiyalı qadınam və məni hər tərəfdən gözdən salmağa çalışırlar.
Kiyevin bir sıra qərb tərəfdaşları qış yaxınlaşdıqca Rusiya ilə danışıqlar məsələsinə maraqlı olub. Bu barədə Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba Radio Telekanalının efirində bildirib. O qeyd edib ki, enerji resursları ilə bağlı problemlərə görə bəzi qərb dövlətləri Rusiya Federasiyası ilə sülh danışıqlarına başlamaq üçün fəal təkliflərlə çıxış edir. Biz Rusiyanın konstruktiv mövqeyinin reallığa uyğun olmadığını çox sakit şəkildə izah etməyə çalışırıq, deyə nazir bildirib. Bu həmçinin əlavə edib ki, hazırda Ukrayna Moskvanın danışıqlara hazır olduğunu göstərən siqnallar görür. Bugün Xaçmaz rayonunda 2 nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Xaçmaz-Quba yolunun Armud Padar kəndindən keçən hissəsində Toyota Prado markalı minik avtomobili BMW markalı digər avtomobilə və yük maşınına çırpılıb. Nəticədə Toyota Prado'nun sürücüsü 1962-ci il təvəllüdlü Cəlil Güləhmədov və digər avtomobili idarə edən 1985-ci il təvəllüdlü Zaur Quliyev aldıqları xəsarətlərdən vəfat ediblər. Qeyd edək ki, qəzada vəfat edən Güləhmədov şimal bölgəsində geniş fəaliyyət göstərən iş adamlarından olub və Şahdağ Cəlil adı ilə tanınır. Özünə məxsus mağazalar vasitəsilə topdan satış fəaliyyəti ilə məşğul olub. Faktla bağlı araşdırma aparılır. Moldova sərhəd polisi Rusiyalı müğənni Filip Kirkorova ölkə ərazisində daxil olmasına icazə verməyib. Sənətçi ötən gecə İstanbuldan charter reysi ilə Şinyov Beynəlxalq Hava Limanına gəlib. VIP zaldan çıxarkən sərhədçilər Kirkorova Moldova Respublikası ərazisində girişin qadağan edildiyini, ona görə də geri qayıtmaq məcburiyyətində qaldığını bildiriblər. Şinyov Beynəlxalq Hava Limanında bəzi xarici vətəndaşların Moldova Respublikasının girişinin qadağan edilməsi barədə qərar qəbul edilib. Bundan əvvəl iyunun 19-da Kirkorov Şor Partiyasının nümayəndələrinin təşkil etdiyi konsertdə iştirak etmək üçün Şinyova gəlib. Hüquq mühafizə orqanlarının məlumatına görə Kirkorov baş tutmayan tədbirdə iştirak etdiyi üçün 200 min dollar alıb. Neftçi Azərbaycan klublarının Avrokuboklar tarixindəki ən böyük geri dönüşünə imza atıb. Laurent Sirigi Kampın yetişmələri Konfrans Ligasının ikinci təsnifat mərhələsində Aris səhvini keçib. Kipirdə 0-2 hesabı ilə uduzan Ağqaralar Bakıdakı maçda 2 topluq geriliyi aradan qaldırıb. Paytaxt təmsilçiləri rəqibini 3 cavabsız qolla keçib. Avrokuboklar tarixinə baxsaq, Azərbaycan klubları dəfələrlə minimal fərqli məğlubiyyətin əvəzinə çıxıb. Sonuncu belə mini comeback cari mövsüm qeydə alınıb. Qarabağ Polşadakı 0-1 hesablı məğlubiyyətindən sonra Leksi darmadağınla keçib. Amma Avrokubok səhnəsində 1994-cü ildən çıxan Azərbaycan təmsilçiləri 2 və ya daha çox fərqi ilə uduzduğu qarşılaşmalardan heç birinin revanşını ala bilməyib. Neftçiyə qədər 41 belə nəticə qeydə alınmışdı. Bunların 30-u səfər görüşündə təsadüf edib. Heç bir halda 2 və ya daha yüksək girlik aradan qaldırılmayıb. Neftçiyə qədər 5 dəfə komandamız səfərdəki 0-2-dən sonra revanş üçün ev maçına çıxıb. Amma Baksel Arenaya qədər comeback yaşanmayıb.